Heydər Əliyev Fondunun tarixi, dini, mədəni irsin qorunmasına hesablanmış layihələri təkcə ölkəmizin sərhədləri ilə məhdudlaşmır. 10 ildən artıqdır ki, fondun dəstəyi ilə İtaliyada, Vatikanda tarixi dini abidələrin, sərdabələrin restorasiyası, qorunması həyata keçirilir. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə fond Vatikanda dünya və dini irsinin qorunmasına yeni tövbəsini verir. Heydər Əliyev Fondu və Vatikanın Müqəddəs Arxeologiya Komissiyası arasında Müqəddəs Komodilya katakombalarının bərpasına dair yeni əməkdaşlıq müqaviləsi imzalandı. Müqəddəs Taxtacın Mədəniyyət üzrə Pontifik Şurasının sədri Kardinal Gianfranco Ravasi bildirdi ki, 10 illik keçmişi olan səmərəli əməkdaşlıq yeni sazişlə 3-cü mərhələyə qədəm qoyur. İlk mərhələdə Müqəddəs Marcellino və Pietro katakombalarının bərpası həyata keçirilib. İkinci mərhələdə Müqəddəs Sebastian Bazilikasında yeni muzey yaradılıb. Hazır ki, 3-cü mərhələdə isə məqsəd indiyədək ictimaiyyət üçün qapalı olan Komodilya katakombalarının bərpa edilərək ziyarətçilərin sərəncamına verilməsidir. Azərbaycanla əməkdaşlığı biz ilk gündən böyük məmnuniyyətlə qarşıladıq. Həm mədəni dəyərlərin qorunması, həm də dinlərarası dialoq baxımından fondla icra etdiyimiz layihələr xüsusi önəmə malikdir. Böyük əksəriyyəti müsəlman icmasına ibarət olan ölkə katolik kilsə ilə, katoliklərin paytaxtı Romada əməkdaşlıq edir. Fondun dəstəyi ilə Müqəddəs Marcellino və Pietro katakombalarının restorasiyası çox emosional və müsbət reaksiyalar doğurdu. Bu xəbər bütün dünya üçün İslam dünyası ilə Xristiyan dünyası arasındakı dialoqun unikal nümunəsinə çevrildi. Bu baxımdan Heydər Əliyev Fondu ilə əməkdaşlığımızın dinlərarası dialoq prizmasından bütün dünyaya nümunə olacağına inanıram. Vatikanda keçirilən görüşdə Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın salamlarını mərasim iştirakçılarına çatdırdı və təxminən bir il bundan əvvəl Azərbaycan dövlət başçısının Vatikana səfərini, burada keçirilən görüşlərin əhəmiyyətini vurğuladı. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın bu uğurlu münasibətləri daim diqqətdə saxladığı qeyd olundu və Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın məktubu Kardinal Ravaziyə təqdim edildi. Məktubda bildirilir ki, birgə səylərimiz Azərbaycan Respublikası ilə Müqəddəs Taxtac arasında iki tərəfli münasibətləri daha da möhkəmləndirir. Bu səylər qlobal səviyyədə daha çox ehtiyac duyulan mədəniyyətlər arası və dinlər arası dialoqa konkret və praktik tövbəmizi əks etdirir. Həmçinin vurğulanır ki, Ermənistanın Azərbaycanın Dağlıq Qarabağ bölgəsinə və ətraf 7 rayonuna 30 ilə yaxın davam edən hərbi təcavüzü və işğal nəticəsində Azərbaycanın həmin ərazilərdəki misilsiz mədəni irsinə çox böyük ziyan dəyib. Yüzlərlə tarixi abidənin, muzeylərin, incəsənət qalereyalarının, məscidlərin, qəbristanlıqların yerlə yeksan və talan edilməsi, təhqir olunması ilə bağlı gördüyümüz reallıq gözlədiyimizdən daha pis oldu. İndi bizim qarşımızda azad edilmiş bu torpaqların bərpa edilməsi kimi böyük bir vəzifə durur. Mənşəyindən asılı olmayaraq, məhv edilmiş mədəni irsin hamısını bərpa etmək üçün əlimizdən gələni əsirgəməyəcəyik. Çünki bu irs ölkəmizin qürur duyduğumuz mədəni müxtəlifliyini təcəssüm etdirir, deyə məktubda bildirilib. Görüş zamanı Azərbaycanın işğaldan azad edilmiş ərazilərindəki tarixi mədəni irsin bərpasında Vatikan mütəxəssisləri yaxından iştiraka, öz fikir və tövsiyələri ilə bu prosesə töhfə verməyə çağırıldı. Vatikana səfər çərçivəsində nümayəndə heyəti Roma şəhərinin 8-ci rayonu ərazisində yerləşən Komodilya katakombaları ilə tanış oldu. Müqəddəs Arxeologiya Komissiyasının inspektoru Professor Fabrizio Visconti Komodilya katakombasının tarixi barədə məlumat verdi. Onun sözlərinə görə, ötən əsrin 50-ci illərində bu ərazidə yaşayış binalarının tikintisi katakombaların strukturuna mənfi təsir göstərib. Professor bildirdi ki, Heydər Əliyev Fondunun dəstəyi olmasaydı, katakombanın böyük arxeoloji dəyərə malik bu hissəsi dağıla bilərdi. Fondun atdığı bu nəcib addım təkcə abidələrin bərpası baxımından yox, eyni zamanda Azərbaycan-İtaliya əlaqələri baxımından da xüsusi əhəmiyyətə malikdir. Görülən bu işlər ikitərəfli münasibətlərdə öz müsbət əksini tapacaq. Fondla əməkdaşlıq çərçivəsində dünya tarixi və xristianlıq üçün böyük əhəmiyyətə malik abidələrin bərpası imkanını əldə edirik. Bərpa işləri bu tarixi abidəyə turistlərin də marağını artıracaq. Eləcə də abidənin gələcək nəsillər üçün qorunub saxlanılmasını təmin edəcəkdir. Bu xeyirxah addım İtaliya cəmiyyətində səmimi minnətdarlıqla qarşılanır.
Nümayəndə heyəti Müqəddəs Sebastian Katakombasında Heydər Əliyev Fondunun dəstəyi ilə yaradılmış yeni muzey ilə eləcə də bərpası başa çatdırılmış sərdabələrlə də tanış oldu. Hazırda muzeydə fondun dəstəyi ilə restorasiya olunmuş 150 sarkofag və ya onların fragmentlərindən ibarət eksponatlar nümayiş olunur. Həmçinin restorasiya işləri 2020-ci ildə başa çatan Müqəddəs Piotr Kilsəsinin bazilikasındakı Roma Papası 1. Leon və Hun İmperatoru Attila'nın görüşü barelyefinə baxış oldu. Beləliklə, Heydər Əliyev Fondu öz çoxillik nəcib ənənələrinə sadiq qaldı. Dünya mədəni irsinin dini tarixi abidələrinin qorunmasına hesablanmış növbəti layihəyə imza atıldı. Elzar Ağayev, Amal Alışarlı, Azərbaycan Televiziyasının Avropa Bürosu, Vatikan.